18 iyun təkrar parlament seçkilərinə, artıq 13-cü günü tamamlanır bu günlərim, Ağdaş rayon ərazisində keçirilən seçkilərlə əlaqədar. Demək olar ki, biz rayon ərazisində, xüsusilə də 90 saylı seçki dairəsinin ərazisində düşən kəndlərin böyük əksəriyyətini bu mərhələyə qədər 2 dəfə gəzmişik. Birinci mərhələdə bizim təbliğatımızın seçki məntəqələri ərazisində, bunu başqa cürə ifadə eləsək, həm də kəndlər ərazisində yaşayan seçicilərə İqbal Ağazadənin müraciətinin paylanması idisə, qapı-qapı müraciətlər paylanırsa. İkinci mərhələdə artıq biz Ümid Partiyasının seçki təşviqat materialı olan bikretlərin paylanması prosesində məşğuluq. Bu kampaniyamızda yenə qapı-qapı aparılır. Doğrudur, yerli icra nümayəndələri və bələdiyyə orqanları bu işə müqavimət göstərirlər. Çalışırlar ki, biz kənd sakinlərindən ünsiyyətdə olmayaq, amma biz onlara seçki məcəlləsinin tələblərini izah etdikdən sonra müəyyən mənada biraz da qanunvericilik barəsində müəyyən təşviqat işi apardıqdan sonra seçicilərlə görüşə nail ola bilirik. Biz bu birinci maniyəni aşdıqdan sonra qapı-qapı kampaniyası zamanı isə biz seçicilərin İqbal Ağazadə şəxsiyyətinə, İqbal Ağazadə haqqında olan yüksək fikirlərinə, sözün həqiqi mənasında inam seçki nəticələrinə inamla yanaşırıq. Acizə bir faktı nəzərinizə çatdırım ki, bizim həm seçicilərə ünvanlanmış İqbal Ağazadənin müraciətlərində, həm partiyanın təşviqat materialı olan bükletlərdə namizədin şəxsi telefon nömrəsi göstərilibdir. Yüzlərlə zəng olub bu günə qədər İqbal Ağazadənin özünə. Seçicilər həm təşəkkürünü bildirirlər ki, bu günə qədər görmədikləri bir namizəddir, rastlaşmadıqları bir namizəddir ki, nəinki belə deyək də öz tərəfdarlarının, hətta birbaşa özünün telefon nömrəsini təqdim edibdir. Bu edilən zənglərdə də bizə açıq dəstəklər ifadə olunur. Seçicilərin ən böyük narahatçılığı ondan ibarətdir ki, onlar səsini verəcək, bu səslər qoruna biləcəkmi? Bizim bununla da bağlı müəyyən hazırlıqlarımız var, tədbirlərimiz var. Bu istiqamətdə də həm Mərkəz Seçki Komissiyasından, həm dairə seçki komissiyasında tərəfdarlar partiyanın namizədimizi dəstəkləyəcək müşahidəçilərin məşvərət səs yüklü komissiya üzvlərinin artıq sənədləri təqdim olunubdur. Biz bu prosesə də hazırlaşırıq və bizdə olan məlumata görə bu seçkiləri beynəlxalq təşkilatların müşahidə etməsi gözlənir. Bugünə qədər qeyd elədiyim kimi əsasən seçici ilə bizim təmaslarımızın alınmasında ciddi maneələr yaradılsa da yerli icra strukturları və bələdiyyələr tərəfindən, amma biz o görüşlərə nail olduqdan sonra seçicilərdən böyük dəstək gördüyümüz üçün inanırıq ki, bu seçkilərin favoriti İqbal Ağazadə olacaqdır. Mən adi bir faktı sizin nəzərinizə çatdırım ki, baxmayaraq 5-dən yuxarı namizəd qeydə alınıb, siz əgər rayon ərazisində qısaca bir müşahidə aparmış olsanız, görərsiniz ki, plakatların yapışdırılması üçün ayrılmış yerlərdə yalnız Yeni Azərbaycan Partiyasının namizədi ilə İqbal Ağazadənin şəkilləri vurulubdur. Bu o deməkdir ki, bu seçkilərdə iki namizəd var. Biri hakimiyyətin namizədidir, biri xalqın namizədi. Mən inanıram ki, xalqın namizədi burada xalqdan dəstək alacaq. Bilirsiniz ki, ölkənin digər şəhər və kəndlərində olduğu kimi Ağdaş rayonu ərazisində də demək olar ki, bu hakimiyyətin hakimiyyətdə olduğu müddətdə vətəndaşın problemlərinin həlli heç də tamamilə özünün həllini tapmamışdır. Baxmayaraq ki, ölkəmizin analoq olmayan inkişafından söhbət edilir. Biz bu kəndlərdə olarkən 10 ildən yuxarıdakı baxmayaraq, Ağdaş Azərbaycanın mərkəzi Aran bölgəsində yerləşir. Ağdaş rayonunun kəndlərində qaz yoxdur. Ağdaş rayonunda hələ də əhalinin içməli su problemi var. Son dərəcə ciddi içməli su problemi var. Bəzi kəndlər var ki, əhalisinin sayının çox olmasına baxmayaraq, hətta bu kəndlərin yol göstəriciləri belə yoxdur. Kənd yolları bərbat vəziyyətdədir. Bir çox kəndlərdə orta məktəb binaları bərbat vəziyyətdədir. Digər sosial obyektlər o cümlədən. Bu faktorlar onu göstərir ki, və bizim seçicilə təmasımız zamanında məlum olur ki, Yeni Azərbaycan Partiyasının namizədi olan Cavid Osmanov 10 ildən yuxarıdakı Ağdaş rayonu icra hakimiyyəti strukturunda və birinci mavin olaraq çalışır. Cavid Osmanov 10 ildə bizə etmədiyini deputat olaraq edəcəkmi ki, biz ona səs verək? Hər halda İqbal Ağazadənin də fəaliyyətlə tanış olan seçicilər onun baxmayaraq ki, Bakı şəhərinin deputatı olubdur, parlamentdə Xətai rayonu təmsil edibdir. Amma onun parlamentdə ümumrespublika əhəmiyyətli, xüsusilə kənd problemlərlə bağlı, kəndçinin, fermerin, kənddə yaşayan əhalinin, yaşlı və sosial müdafiəyə ehtiyacı olan insanlarla bağlı parlamentdə qaldırdığı məsələlər və irəli sürdüyü təkliflər yerli sakinlər tərəfindən böyük diqqətlə qarşılanır. Doğrudur, televiziyalarımız bu barədə çox xəssisliklə məlumat verir, amma qürur verici haldır ki, yerlidə yaşayan sakinlərimiz bu məsələlərdən kifayət qədər məlumatlıdır və onlarla biz ünsiyyətdə olarkən onların nə dərəcədə İqbal Ağazadənin siyasi fəaliyyətini, parlament fəaliyyətini izlədiklərlə yaxından tanış oluruq. Ona görə də hesab edirəm ki, bu seçkilərdə az-azıq demokratik prinsiplər gözləniləcəksə, şəffaf seçkilər keçiriləcəksə, vətəndaşın seçicinin siyasi iradəsinə zor tətbiq edilməyəcəksə,
İqbal Ağazadə bu dairənin favorit qalib namizədi olacaq. Çünki Yeni Azərbaycan Partiyasının namizədi xaricində digər namizədlərin adını demək olar ki, seçicilər tanımır və dediyim kimi lövhələrdə onların şəklinə biz rast gəlmirik. Yeni Azərbaycan Partiyasının namizədinin isə hətta normal seçkilər keçirilmiş olsaydı belə burada yetərincə səs almayacağı göz qabağındadır. Çünki həm onun özünün 10 illik fəaliyyəti dövrü, həm təmsil elədiyi Yeni Azərbaycan Partiyasının uzun müddətdə Azərbaycanda hakimiyyətdə olmasına baxmayaraq ağdaşlılar üçün lazım olan o sosial infrastrukturun yaradılmaması, yerli əhalinin yerli səviyyəli problemlərini həll etməməsi səbəbindən mən inanmıram ki, ağdaşlı sakinlər, seçicilər Yeni Azərbaycan Partiyasının namizədi Zavid Osmanova səs versin. Ona görə də biz bundan sonraki qalan vaxtı da böyük əzmkarlıqla, böyük ruh yüksəkliyi ilə mübarizəmizi davam etdirəcəyik və inanırıq ki, ayın 18-də bu qələbəni Ümid Partiyası və ağdaşlılar qeyd edəcəkdir.